Gəlin yeni bir Excel cədvəlimizlə tanış olaq. Bu cədvəlimiz Dünya Əhalisi adlanır, adı yuxarıda qeyd olunub. İlk hissəsini statistika saytından götürmüşəm, digər hissəsini süni olaraq əlavə eləmişəm. Ölkələr qeyd olunub burada: Çin, Hindistan, onların əhalisi, illik dəyişikliyi, net insan dəyişikliyi, sıxlıq, ərazi, kilometrajla qeyd olunub burada və sonda bizim illərə görə faiz nəticələrimiz var. Hər 10 ildən bir azalır və 1780-ci ilə qədər gedir bu nəticə. İndi biz bu nəticələri necə Power BI-dan silib və ya saxlaya bilərik? Geri dönürük Power BI-mıza və Excel olduğumuza görə, Excel Workbook, yəni faylımızı Excel formatında olduğuna görə, data hissəsindən biz Excel Workbook-u seçirik. Yəni faylımızı Power BI-ya əlavə etmək üçün adı Dünya Əhalisi idi. Seçib Open-a klikləyirəm. Və bu hissələri artıq bir neçə dəfə etmişik. Yenə də eləyirəm. Gördüyünüz kimi datam bu şəkildə yerləşdi, yükləndi. Amma ilk sətirlər, ilk sütun hatlarına baxıram, görəm ki, çox yanlış şəkildə qeyd olunub. Kolum 1, kolum 2, kolum 3, kolum 4 olaraq qeyd olunub. Biz bunu necə sütun adına çevirə bilərik ilk sətri? Görürsünüz ki, ilk sətrimiz country, ölkə, əhali, illik dəyişikliyi, yəni bunlar hər biri sütun adı olmalıdır. Bunu biz sütun adına çevirməyimiz üçün burada table işarəsinə vururuq və use first row, yəni ilk sətri as headers sütun adına çevir. Klikləyirik. Yenə də götürdü ilk sətri sütun adına çevirdi. Son hissəyə qədər gedirəm və görürəm ki, məlumatlarım burada qeyd olunub, amma əlavə sütunlar var, yəni boş dəyərlərdir. Power BI bunu da oxuyub, bunu da gətirib. Necə bunları həll eləyə bilərik? Bugün sizinlə biz Power Query Editor'da Manage Columns, yəni sütunların idarə olunması hissəsinə baxacağıq. Mən burada iki dənə seçim var: Choose Columns və Remove Columns. Birinci Choose Columns'a baxacağıq. Choose Columns yalnız mənə lazım olan sütunları seçməyim üçün mənə şans tanıyır. Digərlərini siləcək. Mən buradan seçirəm. Mənə nə lazımdır? Ölkənin adı, əhali, illik dəyişiklik və insan sayı ilə olan dəyişiklik. Sadəcə bu 4 sütun lazımdır. Choose Columns'dan daxil oldum. Choose Columns'a, bu yuxarıdakı bu hissədən seçdim sadəcə bu 4-ün və OK-ə vururam. Choose Columns neynədir? Digər bütün sütunları sildi. Bunu hardan bilirəm? Təbii ki, Apply Steps-ə əlavə olunmuş yeni addıma görə, yeni step-ə görə bildirir ki, Removed Other Columns. Yəni digər sütunlar hər biri silindi. Choose Columns'daki Choose Columns hissəsi buna Choose Columns olan Choose Columns hissəsi bunu bizim üçün bildirir. Geri qayıdaq və digər sütunları geri qaytardım. Təbii ki, Apply Step-ə X verməklə geri qaytaram. Ctrl Z işləmir. Burada ikinci seçimimiz adlanır Go to Column. Bu nədir? Bu heç bir sütunu seçmir. Sadəcə seçdiyimiz sütuna məni aparır. Məsələn, mənim çoxlu sütunlarım var. Burada görürsünüz. Sütunun əlindən tərpənmək olmur. Yəni istədiyim sütunu seçə bilmirəm. Mən nə edirəm? Go to Column eləyirəm və bu mənə bildirir ki, hansı koluma getmək istəyirsən. Mən də gedib miqrantların sayını görmək istəyirəm. Miqrant sütunun buradan seçirəm və OK-ə vururam. Bu məni avtomatik olaraq aparır miqrant sütununa. Adının tərcüməsi də, yəni Go to Column istədiyin koluma getdir. Bu belə. Remove Columns nə deməkdir? Təbii ki, remove silməkdir, silir. Biz miqrant sütununu seçmişəm və Remove Columns eləyəndə avtomatik olaraq burada da yazılıb həmin bu sütun silinir. Burada da Apply Step-də görə bilərsiniz ki, Remove Columns. Həmin o sütunu seçdim. Yenə də vura bilərəm, MD içi də silirəm. Bir neçə sütun sildim burada. Geri qaytarmaq üçün X verirəm və geri qaytarıram. Remove Columns sadəcə Delete düyməsinə basmaqla da mən silə bilərəm. Burada rahatlıqla Delete düyməsinə basıb silə bilərəm. Və ya sütunun üzərində sağ düyməni klikləyib remove eləyə bilərəm. Bu şəkildə bir neçə dəfə silə bilərəm. Və ya Remove Columns'un üzərinə vuranda, Remove Columns'un üzərinə vuranda ikinci seçimimiz Remove Other Columns. Yəni mən bayaqkı kimi bu 4 məlumatı seçirəm. Population, ölkə, population, illik dəyişikliyi və net dəyişikliyi rəqəmlə bu 4 məlumatı seçirəm və istəyirəm ki, sadəcə bu məlumatlar qalsın, digərləri silinsin. Bunun üçün nə edirəm? Remove Column hissəsindəki bu balaca oxa klikləyirəm,
Karşıda seçim var. Remove columns veya remove other columns. Seçdiklerimi yox, digər sütunları sil. Bu emri Power BI'ye verir. Power BI ne edir? Benim seçdiklerimi saxlayır. Digər sütunları silir. Bu da Manage Columns hakkında bildirmeli olduğumuz, hissə bilmeli olduğumuz.